Salam, saat 18-ə olan xəbərlərə baxırsınız. Əvvəlcə qısa xəbər başlıqları ilə tanış olaq. Samir Şərifovdan manatla bağlı vacib açıqlama. Məmməd İbrahimin əleyhinə ifadə verən məhkumlar azadlığa çıxıb. Məmurun ana dilini bilməməsi onun qəbahətidir. Əli Həsənov. Manatın məzənnəsinin kəskin möhkəmlənməsi daxili istehsalçıların fəaliyyətinə mənfi təsir göstərir. Bunu Maliyyə Naziri Samir Şərifov deyib. O bildirib ki, manatın məzənnəsinin yüksəlməsi istehsalla yanaşı ixraca da təsirsiz ötüşməyəcək. Manatın məzənnəsinin kəskin möhkəmlənməsi daxili istehsalçıların fəaliyyətinə mənfi təsir göstərir. Bunu Maliyyə Naziri Samir Şərifov deyib. O bildirib ki, manatın məzənnəsinin yüksəlməsi istehsalla yanaşı ixraca da təsirsiz ötüşməyəcək. Manatın məzənnəsinin kəskin möhkəmlənməsi ixraca da mənfi təsir edir. Bu, xaricdən idxalın artmasına səbəb olur. Bir sözlə, Azərbaycan cəlb edici ölkəyə çevrilir. Ona görə də biz bir sıra məsələlərin həllinə çalışmalıyıq. Hesab edirəm ki, son illər aparılan siyasət məhz makroiqtisadi balansın qorunub saxlanması, eyni zamanda iqtisadi artım üçün lazım olan təkanların verilməsi üzərində qurulub, Samir Şərifov belə deyib. Tanınmış iqtisadçı Qubad İbadoğlu Maliyyə Nazirinin bu şübhəli açıqlamasını şərh edib. Onun fikrincə, Samir Şərifovun bu açıqlaması hökumətin yeni devalvasiya niyyətindən xəbər verir, Qubad İbadoğlu yazır. Maliyyə Nazirinin açıqlamasına görə manatın məzənnəsinin kəskin möhkəmlənməsi ixraca da mənfi təsir edir. Bu, xaricdən idxalın artmasına səbəb olur. Bir sözlə, Azərbaycan cəlb edici ölkəyə çevrilir. Ona görə də biz bir sıra məsələlərin həllinə çalışmalıyıq. Bununla Samir Şərifovun nə demək istədiyini sizə daha aydın şəkildə çatdırmaq üçün bu açıqlamanı şərh etmək istərdim. Onu qeyd edim ki, dünya bazarında neftin qiyməti ucuzlaşmaya başlayanda Bakıda rəsmilərin könlündə manatın yenidən devalvasiyası keçir. Əslində isə bu, xüsusilə də büdcənin doldurulması baxımından asan və cəlb edicidir. Hər bir məmurun xarici dili gözəl bilməsi onun üstünlüyüdür, amma milli dili bilməməsi və o dildə danışmaması onun qəbahətidir. Bu sözləri Azərbaycan Prezidentinin ictimai-siyasi məsələlər üzrə köməkçisi Əli Həsənov deyib. Hər bir məmurun xarici dili gözəl bilməsi onun üstünlüyüdür, amma milli dili bilməməsi və o dildə danışmaması onun qəbahətidir. Bunu Azərbaycan Prezidentinin ictimai-siyasi məsələlər üzrə köməkçisi Əli Həsənov, teleradio yayımçılarının ədəbi dil normalarına riayət edilməsi sayəsində bu ilin avqust-sentyabr aylarında aparılan proqramların monitorinqlərinin nəticələrinə dair keçirilən konfransda çıxışı zamanı deyib. O bildirib ki, hər bir məmur milli dili bilməlidir. Stat. Hər bir məmur xarici dili bilmirsə, əlbəttə bu onun çatışmamazlığıdır. Xarici dili bilmək məmura üstünlük gətirir, amma bilməməsi onun qəbahəti deyil. Qəbahət milli dili bilməməkdir. O cümlədən bu ziyalılara aiddir. O cümlədən bu bizim jurnalistlərə aiddir. O cümlədən Azərbaycan ərazisində vətəndaşlıq statusu daşıyan istənilən insana aiddir. Əli Həsənov əlavə edib ki, Azərbaycanda dövlət dilini qorumaq vəzifəsi ilk növbədə bu sahədə öhdəliyi olan məmurların boynuna düşür. Stat. Bu tək dövlətin idarəçiliyində iştirak edən məmurların yox, o cümlədən akademik strukturlarda təmsil olunan bizim akademiklər, bizim alimlər, institutların elmi işçilərinin öhdəliyidir. İkincisi, əlbəttə Azərbaycan dili tədris təhsil müəssisələrində və nəhayət kütləvi informasiya vasitələrində qorunmalıdır. Bu ilin aprelindən baş nazir təyin edilən Novruz Məmmədov Nazirlər Kabinetində kadr islahatlarını davam etdirir. 2 gün əvvəl Nazirlər Kabineti aparatının rəhbəri Ağabala Hacıyev vəzifəsindən azad edilib. Həmin posta Natiq Məmmədovun təyin olunacağı bildirilir. Bu ilin aprelindən baş nazir təyin edilən Novruz Məmmədov Nazirlər Kabinetində kadr islahatlarını davam etdirir. 2 gün əvvəl Nazirlər Kabineti aparatının rəhbəri Ağabala Hacıyev vəzifəsindən azad edilib. Başnazirin ötən ay etdiyi təyinatı diqqət çəkib. Belə ki, Nazirlər Kabinetinin işdən çıxarılan aparat rəhbəri Ağabala Hacıyevə yeni müavin təyin edilib. Bu, Mərkəzi Seçki Komissiyasının sabiq sədr müavini Natiq Məmmədovdur. Natiq Məmmədov, MSK sədrinin müavini kimi yüksək bir postu tərk edərək, Nazirlər Kabinetinin aparat rəhbərinin müavini vəzifəsinə getməsi heç də bir mənalı qarşılanmamışdı.
Mətbuatda yazılıb ki, hələ o zaman belə bir iddialar var idi ki, Nazirlər Kabinetinin aparat rəhbəri olan 77 yaşlı Ağabalı Hacıyev tezliklə təqaüdə çıxacaq və onun yerini Natiq Məmmədov tutacaq. Bəzi iddialara görə yaxın günlərdə Natiq Məmmədov Nazirlər Kabinetinə aparat rəhbəri təyin ediləcək. Qeyd edək ki, aparat rəhbəri baş nazirdən sonra ikinci səlahiyyətli şəxsdir. Azərbaycan Xalq Cəbhəsi Partiyası sədrinin müşaviri cəza müddətinin başa çatmasına 2 gün qalmış haqqında cinayət işi başlanan Məmməd İbrahimin yatağından kəsici alət tapıldığını iddia edən 3 nəfər hal şahidi azadlığa buraxılıb. Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədrinin müşaviri cəza müddətinin başa çatmasına 2 gün qalmış haqqında cinayət işi başlanan Məhəmməd İbrahimin yatağında kəsici alət tapıldığını iddia edən 3 nəfər xalq şahidi məhbusların heç biri artıq 16 saylı cəza çəkmə müəssisəsində yoxdur. İkisi azadlığa buraxılıb, biri də məntəqə tipli müəssisəyə köçürülüb. Onlar hal şahidi qismində tanınsalar da heç biri məhkəməyə gəlməyib. Lakin Məhəmməd İbrahimin vəkili onların məhkəmədə dindirilməsində israrlıdır. Dekabrın 4-də Suraxanı rayon məhkəməsində Məhəmməd İbrahimin işi üzrə 16 saylı cəza çəkmə müəssisəsinin baş nəzarətçisi Kamil Məmmədov, Mehman Əhmədov, dəstə rəisi Tacəddin Məsimov, əməliyyat bölməsinin inspektoru Fərid Cəfərov və Ramin Xəlilov şahid qismində dindirilib. Təxminən eyni məzmunlu ifadələr verən müəssisə əməkdaşları deyib ki, məhkumlar arasında Məhəmməd İbrahimdə qadağan olunmuş əşya olması barədə söhbət gəzirdi. Bu məlumat əsasında da müəssisənin rəisi onun yatağında axtarış aparılmasına göstəriş verib. Axtarış vaxtı döşəyinin içindən bıçaq tiyəsi tapılıb, amma axtarışın nəticəsi barədə protokolun harda və nə vaxt yazılması və başqa məsələlər barədə şahidlərin ifadələri arasında ziddiyyətlər olub. Bu adamlarla biz üz-üzə gəlmişik. Mən də bilirəm. Onları məcbur edirlər. Onlar da bilir. Nə var, nə yox. İndi onlara burada nə sual verim? Onları utandırmaq istəmirəm, deyə Məhəmməd İbrahim bildirib. Məhkəmə dekabrın 25-nə təyin edilib. Exxon Mobil və Chevron neft şirkətlərinin Azərbaycanın ən böyük neft yatağındakı paylarını satmaq niyyətində olduğu xəbər verilir. Azərbaycanda 25 il işlədikdən sonra bu şirkətlər əsas fəaliyyətlərini Birləşmiş Ştatlara yönəltmək istəyirlər. Exxon Mobil və Chevron neft şirkətlərinin Azərbaycanın ən böyük neft yatağındakı paylarını satmaq niyyətində olduğu xəbər verilir. Reuters agentliyi yazır ki, Azərbaycanda 25 il işlədikdən sonra bu şirkətlər əsas fəaliyyətlərini Birləşmiş Ştatlara yönəltmək istəyirlər. Exxon Azəri Çıraq Günəşli yatağındakı 6,8%-lik payını 2 milyard dollara satacağına ümid edir. Onun rəqibi olan Chevron Reuters agentliyinə bildirib ki, özünün Azəri Çıraq Günəşli yatağındakı 9,57%-lik və Bakı Ceyhan Tbilisi kəmərindəki 8,19%-lik payının satışı prosesinə başlayır. Satışın səbəbləri barədə suala cavab olaraq Exxon sözçüsü Julie King deyib ki, şirkət bazar şayələrini şərh etmir. Azərbaycanın dövlət neft şirkəti Sokarın sözçüsü isə deyib ki, bu barədə suallar bilavasitə Exxona verilməlidir. Hər iki şirkətin öz paylarını satması onların Azərbaycandakı 25 illik fəaliyyətinin sonu olacaq. Exxon və Chevron Azərbaycanın müasir neft sənayesinin yaradılmasında iştirak etmiş 5 ABŞ şirkəti arasında idi. Onlar sözü gedən yataqdakı və Bakı-Tbilisi-Ceyhan kəmərindəki paylarını 1994-cü ildə almışdılar. Bu hadisə Azərbaycan və onun partnerları tərəfindən əsrin kontraktı adlandırılmışdı. Layihənin əməliyyatçısı Britaniyanın BP şirkəti olsa da, ABŞ hökuməti ona əhəmiyyətli dəstək verirdi. Azərbaycanda işləyən digər 5 ABŞ şirkəti Exxon, Amoco, Unocal, Pennzoil və McDermott idi. BP deyib ki, Exxon və Chevron şirkətlərinin satış planı barədə məlumata malik deyil. Qarabağ Komitəsi 15 dekabra yeni Qarabağ mitingi təyin edib. Mitingin Bakı şəhərində məhsul stadionunda saat 15:00-da Qarabağa azadlıq işğala son şüarları ilə keçirilməsi qərarı alınıb. Xəbər verdiyimiz kimi Qarabağ Komitəsi 15 dekabra yeni Qarabağ mitingi təyin edib. Mitingin Bakı şəhərində məhsul stadionunda saat 15:00-dan 17:00-dək Qarabağa azadlıq işğala son şüarları ilə keçirilməsi qərarı alınıb. Mitingə hazırlıq işlərinə artıq bir neçə gündür başlanılıb.
Qarabağ Komitəsinin işçi qrupunun üzvü Pənah Hüseyn isə sosial şəbəkə vasitəsilə 15 dekabr mitingi ilə bağlı çağırış edib. Pənah Hüseyn bildirib ki, Qarabağ Komitəsi 10 min adamın iştirakı ilə miting keçirmək barədə qərar verib və mitingə hazırlıq başlanıb. Xatırladaq ki, Qarabağ Komitəsi ilk Qarabağ mitingini sentyabrın 29-da Bakı Şəhər İcra Hakimiyyətinin razılığı ilə məhsul stadionunda keçirib. İkinci mitingini isə 24 noyabrı eyni ünvana təyin etmişdi, lakin Bakı Şəhər İcra Hakimiyyəti mitingin keçirilməsi məqsədə uyğun hesab etmədi. Qarabağ Komitəsi qarşı durma yaranmasını istəmədiyini əsas gətirərək razılaşdırılmamış mitingə getməmişdi. 15 dekabrə təyin olunan miting 3-cü mitingdir. Bakı Şəhər İcra Hakimiyyətinin bu dəfə razılıq verib-verməyəcəyi hələlik bəlli deyil. Bakı Şəhər İcra Hakimiyyətinin 24 noyabrə təyin olmuş mitingə razılıq verməməsindən az sonra Qarabağ Komitəsinin 15 dekabrə miting təyin etməsi maraqlı qarşılanıb. Qarabağ Komitəsinin işçi qrupunun üzvü Qarabağ Azadlıq Təşkilatının sədri Akif Nağı bildirdi ki, 15 dekabrə yenidən miting təyin olunması Qarabağ Komitəsinin qərarıdır. Bu qərarın qəbul olunmasında məntiq davamlı miting ideyası ilə bağlıdır. Stat: Hesab edirik ki, Qarabağ mitinginin keçirilməsinə icazə verilməlidir. Hakimiyyət bu müraciətlərə diqqətlə yanaşmalı və bizim xoş niyyətimizi Qarabağın azadlığı naminə çalışdığımızı nəzərə almalıdır. Prezident İlham Əliyev Amerika Birləşmiş Ştatlarının Bakıdakı səfirliyində olub. O, Amerikanın 41-ci prezidenti George Bush'un vəfatı ilə əlaqədar başsağlığı verib. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev dekabrın 5-də Amerika Birləşmiş Ştatlarının ölkəmizdəki səfirliyində olub. Prezident İlham Əliyev Amerika Birləşmiş Ştatlarının 41-ci prezidenti, görkəmli dövlət xadimi George Bush'un vəfatı ilə əlaqədar başsağlığı verib. Matəm kitabına ürək sözlərini yazıb. Dövlət başçısı ABŞ-ın Azərbaycanda müvəqqəti işlər vəkili William Gill ilə söhbət edib. Prezident George Bush'un görkəmli dövlət xadimi olduğunu deyib, onunla bağlı xatirələrini yada salıb. Bu saatlıq bu qədər. Sağ olun.